Bəli dostlar, indi hazırda Qırğız kino günlərinin açılış mərasimini sizə təqdim edəcək. Belə ki, Azərbaycan və Qırğız xalqları eyni kökə, mədəniyyətə, qədim tarixə və dəyərlərə malikdir. Son illərdə Qırğız kinosunun inkişafını çox diqqətlə izləyirik. Bunu Mədəniyyət Nazirinin müavini Murad Hüseynov Mədəniyyət Günləri çərçivəsində keçirilən Qırğız kino günlərinin açılış mərasimində deyib. Vurğulanıb ki, iki dost ölkə arasında mədəniyyət sahəsində də əməkdaşlığın genişləndirilməsi üçün mümbit şərait var. Bakıda keçirilən Qırğız Mədəniyyəti Günləri mədəni əlaqələrin inkişafına əyani sübutdur. Qeyd edək ki, Qırğız Mədəniyyəti Günləri bu ayın 26-sına dək davam edəcək.